Hörmətli izləyicilərimiz, Say qəsəbəsində 7 sokun içində sənədli, kubçalı torpağı var. Yəni bir dənə də ev mini bağdır. Bağ deyim ki, sizə bağdır maşallah. Bax girən kimi belə bir navəsi var maşın saxlamaq üçün. Burada şkafı var, lazımsız əşyaları var üçün. Oturmaq üçün, qonaqlar oturmaq üçün belə bir zari belə bir şey var. Vav, vav, vav. Həyətə baxa bilərik. O həyət müthişdir də, müthiş. Bir də görək. Mini bağ demək olar, mini ev kimi də yəni. Daimi yaşamaq olar. Daimi deyil. Nə problem yoxdur burada. Ağaclara baxa bilərsiniz də. Bir hardasa bir 30-40 yaxın ağac olar burada. Yəni baxın da ağaclarına baxın. Şaxtalı ağacı, əri ağacı. Yəni burada maşallah olmuyor olur. Nə ağac istəsə də var. Baxa bilərsiniz. Vav, vav, vav. Əla. Bura 7 sotdur. Yəni baxa bilərsiniz ağaclarına bax. Əncil ağacları orada. Gilas ağacları orada, vişin ağacı orada. Bu da ki mən bilən, bu da mən bilən şaftalı ağacı olmalıdır səhvləmirəmsə. Düzdür, şaftalı ağacıdır bu da. Gilas ağacı var, bir dənə burada gilas ağacı var. Əla da. Mangal da öz qaydasında. Bu qiymətə sarayda belə bir daimi yaşamaq üçün və yaxud bağ evi kimi, yəni belə bir qiymətə tapa bilməzsiniz. İndi burada yayda indi ağaclar yaşıllanır, yam yaxşı olacaq. Bu dərə görə nə qədər quzucunu var. Ev belə bir, evin belə bir görünüşü var, baxa bilərsiniz. Paket sənəddir, paketdir, yəni şifer paket vurulub. Kondisioneri qalır, mətbəx mebeli qalır. Evin də görünüşü belə bir görünüşü var. Daimi yaşamaqdır, su, qaz, işıq, kanalizasiya xətti, hər bir şey var. Baxa bilərsiniz. Baxın da quzucunlar da var. Nə istəyirsiniz? Müasir bir qiymətə verilməsi izləyicilər, yardım da var. Samet'teki öz qaydasında da qiymətinə görə 7 sotun içində belə bir evi sahildə tapa bilməzsiniz. Bir dənə universal əmlak agentliyində yalnız bizdə. İnşallah evlə tanış oluruz. İnşallah keçir yerlə tanış olmaq. Bəh, İndi bir dənə sizə şey göstərəcəm, hörmətli izləyicilərimiz. Yəni, baxın, komportudur da. O həyətdəki ağaclar var idi. Qardaş qeyd elədi ki, onu qeyd edeyim. Öz həyətlərindəki vişnə, gilas, bütün məhsullarından tutulmuş komportlardır. Yəni inşallah alan alıcı da öz gələn meyvəsini yığacaq. Hələ bir, tez alsa bir. Kondisioner də qaydasında, mətbəx mebeli qalır, qaz keçiri görsün, paltar yuyandır, soyuducudur, hər bir şey qaydasındadır. Sizə zəhmət olmasa gəldirəm. Bir dənə zəhmət olmasın deyə gəlir. Baxa bilərsiniz. Ariston da var, kombi də var. Buranın kombisi də var. Qışda da yaşamaq olur. Yəni daimi yaşamaq zəruri işdir. Kafeli, metlağı. Yəni hər bir şey səliqəsi qaydasındadır da. Olur. İndi bu qiymətə 7 sotun içində tapmaq, yəni çox çətin məsələdir saray qəsəbəsində. Yəni şəxsi tikilmiş evdir. Bir də baxa bilərik. Burada bir dənə otaq var ortada. Bir dənə zəhmət olmasa işığı yandır. Belə bir otaqdır. Baxa bilərik hörmətli izləyicilər. Normal bir otaqdır. Bir dənə buranın fortikası var. Gələcəyini istəsəz arası var. Pəncərə də açmaq olar. İnşallah. Keçən növbəti bir otaqla bura da yataq otağı kimi istifadə edirlər. Vav, əladır. Buradan da pəncərəsi var. Oradan da qardaş bir fortika açmışam. Yəni, baxın. Pəncərəsi var buradan da. Sesli radiatorlardır. Kombisi var. Bu qiymətə saray qəsəbəsində ev yoxdur. Yalnız Universal Əmlak Agentliyində bizdədir. Buyurun, zəng eləyin. 7 sotun içində belə bir 100 kvadrata yaxın ev, kondisioneri, mətbəx mebeli olan evi bu qiymətə tapa bilməzsiniz saray qəsəbəsində. Təcili satıldığına görə, qeyd edirəm, təcili satıldığına görə bu qiymətə qoyulub. İnşallah real alıcılar buyursun, zəng eləsin.